özə müraciət edən Vasif Osmanov bildirir ki, anası Aslan Məhramov adlı şəxsə böhdən atıb onun haqqında yanlış məlumatlar verərək həbs olunmasına səbəb olub. Baş verən hadisəni qəbul edə bilməyən Vasif Osmanov həbs olunmuş Aslan Məhramovun günahsız olduğunu sübut etmək üçün dəlillər toplamaq qərarına gəlib. Sumqayıt şəhərində Aslan Məhramovun qardaşı ilə birlikdə 10 nəfərə yaxın polis tərəfindən saxlanılıb və bölməyə aparılıblar. Vətəndaş iddia edir ki, polis bölməsində ona pis rəftar edib və hədə qorxu gəliblər. Vətəndaş bununla bağlı müxtəlif orqanlara məlumat versə də, səsinə səs verən olmayıb. O həmçinin bildirir ki, anası polislərlə əl bir olaraq onun narkotik istifadəçisi olduğu və hakimiyyətə qarşı çıxdığı barədə əsasız məlumatlar yayır. Vasif Osmanov yaxın gələcəkdə həddi-qorxuların və əsasız ittihamların reallaşa biləcəyi təqdirdə bu video müraciətə baxılaraq ölçü götürülməsini xahiş edir. Vasif Senaloğlu, deməli bir iş haqqında danışmaq istəyirəm, bir məsələ haqqında. Mənim o, anam Osmanova Telmirə Membala qızı e, Məhərmova Aslan e, Tahir oğlu e, şərhleyib tutdurub e, və e, aliət qurumlara yazaraq, e, nə bilim, şikayətlər edərək üzərinə silah e, atdırıb tutdurub e, və hələ insan hal-hazırda içəridədir. Və mən bu məsələlərlə bağlı e, çəkişdilər etmişəm. Həmin o çəkişdilərdə mən bir mayoru çəkmişəm, başlarəyə girib Əhə, həmin o mayoru çəkdiyim üçün məni Sumqayıtda 42-ci məhəllədə 29 saylı məktəbin böyrəndə yanımda Məhərrəmov Hüseyn Tahiroğlu ilə bir yerdə idim. Yanımda o var idi. Birdən ani Məmməd bizi məhkəmə adına çağırmışlar əslində ora və həmen sonradan da məlumat çatdı ki, məhkəmədən sənədmə özləri bizi satıblar da polisa. Biz orada elə bir şey maskletdən düşdük, 29 saylı məktəbin böyrəndə dayandıq. Orda dayananda 10 nəfərə yaxın polis üzün çəkdil üstümüzə. Əsas yəni burada məqsəd məni idi əslində. Yəni Mərimovsenu tanımadılar ki, Aslanın qardaşıdır. Növbə üstümə hücum çəkdil. 4 nəfərə yaxın adam məni tutdu, 2 nəfərə yaxın adam Məhəmmədov Həsəni tutdu və orada başladılar ciplərimi axtarmağa, nə bilim Ə, qolumu belə büküblər tutublar məni. Oxuşum bir sözlə məni qatdalamışdılar da, yəni. Başladılar cibıma axtarmağa, nə bilinmir, qutqamız adına hər yerimi axtardılar ə, və ə, mindirdilər məni maşına. Hədəliyə-hədəliyə. Birinci ə, adın qoydular ə, narkotiklə, güya ki mənim üzərimdə narkotik var, güya bunlara məlumat çatdırıb belə bir şeylə. Və məni mindirdilər ə, maşına, apardılar birinci bölməyə və öyrəndilər ki, Mərhum Hüseyn Aslanın qardaşı və birinci Mərum Hüseynin uzaqlaşdırmaq istədilər ki, məni rahat yükləyə bilsinlər. O da mümkün olmadı. Və Mərum Hüseyn gəldi bizim dalımıza. Yəni məni tək qoymadı, gəldi dalımca. Birinci bölmənin qabına çatanda bunlar məni belə maşına tutdular, qatdaliya qatdaliya kimi saldılar. Mən bunlara gəldim ki, yəni xeyir olmayacaqdı. Yəni mən onsuz da məni bezdirmisiniz. Yəni mənim həyatımı siz məhv eləmisiniz. Yəni bu anamdan başlayaraq siz məni aidiyətsiz yerə, yəni başıma çox oyunlar atmısınız, həm də bu ailənin başına çox oyunlar atmısınız. Yəni orada məni içəri salmaq istəyəndə bunlar salmadılar. Yəni xəbər çatdı ki, Aslanın qardaşı görüb məni, yanımda şahid var. Bundan birə çəkindilər. Həm də biz çəkişdilər etdiyimiz üçün bir az ehtiyat edədilər ki, bizim çəkişimiz var. Ona görə qıraqdan çəkilərlər, nəsul olurlar, ona görə əl vurmadılar. Və özü başladı bizə çay təklif eləməyə. Həqiqətən ora bura mən açığı oturmadım. Mərumov Hüseyni gəldi, o maşketlə gəldi, düşdü. Onu obş kimi başa da söhbətə tutmağa. Və sonra Əli Hüseynov gəldi, çıxdı ora, həmin o mayor. Mayor gəldi, çıxdı ora, amma Mayorov kimi məni tutdur eməndən, məni başlada dartışdırmağa. "Sən nəyinəmsən? Sən sənlə biləyəm. Sən də mən nəyinəmişəm ki, sənin elədiyin cinayəti üzə çıxartmışam da? Yəni sən fakt hal-hazırda özün də boynu bağlayırsan ki, Məhərmov astanı mən döyümüşəm." Bu güncü gündə həm onun hədənin hədəni eliyiblər və yerinə icranı da eliyiblər. Yəni icra ediblərlər həmən işini. Hal-hazırda mərhəmmə vaslan içəridə yatır. Obşum orda məni hədələdilər. Obşum səni belə eləyəli, yeri gəlsəydi sənin lap orada başımı oynatardıq sənin tutduğumuz yerdə. Obşum səni bu etdiyin əmələ görə başımı oynatacağıq. Özümüz eləməyəcəyik. Sənin deməli adamlar göndərəcəyik polislər də, yəni mən duracağam deyir qırağdan sənə baxacağam. Bu sənin üçün bir siqnal idi. Yəni sənə xəbərdarlıqdı. Yəni xeyri olmayacaq, səni yükləyəcək. Yəni açıq-açıq məni hədələdilər. Bu günlərdə məndən şikayət edirlər anamın vasitəsi ilə. Mən elə bir ki çıxıb bu yaxınlarda Mərimov vaslanın ailəsi ilə bir yerdə başpartolonun qabağında etirazımı bildirmişəm. Həm də məni hədələdiklərindən dolayı sıxmışam orada. Mən şikayətimi bildirmişəm və etirazımı bildirmişəm ki, yəni bunlar qanunsuz şəkildə mənə yaxınlaşıblar. Həmin anam, mənim anam vasitəsilə obşim mənə şikayət yazıblar. Halı ki mənim anam harda olduğumu bilmir. Buların vasitəsi ilə öyrənib ki, mən Səbəh rayonundayam və ora şikayət bildiriblər və mənə zəng gəldi. Mən getdim həmin ora. Orda mən ərizəni oxudum. Ərizədə açıq-aşkar mənim üçlüyürlər, yəni açıq-aşkar anamı vasitəsilə üçlüyürlər. Necədir ki, əvvəl Astana yükləmişdilər, radikal demişdilər, nə bilim, nələr-nələrdə, daha nələr çəlmişlər. Güya Astana radikallığı dəvət ediblər, belə-belə hakimiyyətə qarşıdırıq, çünki belə şeylər. İndi də anamı vasitə, yəni əvvəl anam eləmişdi, indi də mənə anamı vasitəsilə mənə üçlüyürlər. Orda obşum açıq-aşkar anam orada yazır ki, Mənim oğlum radikaldır. Mənim oğlum hakimiyyətə qarşı çıxır. Halbuki mən heç bir hakimiyyətə qarşı çıxmamışam və mən orada çıxıb etirazımı bildirmişəm. Yəni mənim azad söz deməyə haqqım var, hüququm var. Mən də çıxmışam azad sözümü deməyə. Yəni bu günləri onun qabağını almaq istəyirlər əslində bu şikayətlərlə. Və orada bir dənə də şey artırıblar. Necə ki əvvəl anam onu elədi və bunlara yaydı ki, guya mən narkomanam, narkotik istifadə edirəm, guya mən narkotik təsiri altında, yəni bu vəziyyətdəyəm, yəni bunları eləyirəm. Bu günləri də həmin şikayəti orada yazıb ki, mən güya narkotik istifadəçisiyəm və mən narkomanam. Yəni bu günləri bu polislərin əlinə kozer verməyə çalışır ki, məni sabahı gün bunlar rahat yükləyə bilsinlər. Və mən də orada ərizəmdə bildirdim ki, mən millətimi və dövlətimi sevirəm, mən heç bir hakimiyyətə qarşı çıxmamışam və mən narkoman deyiləm. E, mən sadə bir e, əmsalmanam, ibadət ehliyəm və yalnız ibadətimlə məşğulam. Mənim bu söhbətlərə qədər Mənim nə bölməzü görmüşdüm, hətta almərimə vaslan asan belə. 38 38 yaşına kimi nə bölməzü görmüşdüm, nə də bir şey. Hər şey mənim anamdan başladı. Bu günləri də mənim anam məni cəhəli çıxardır, cəhə, nə bilim, narkoman çıxardır. Nə var, nə var ki, mən hardasa sözümü çatdıra bilməyim. Yəni bu günləri mənim bura sözümü çatdırmaqda məqsədim odur ki, yəni bunu görsünlər. Mən sabahsu gün əgər mənim başıma bir hadisə gələrsə bir iş gələrsə, yəni mən hal-hazırda qaldığım evdə, mən Mərimov Hüseynin evinə, yəni sığınmışam. O məni çöldə qoymayıb. Yəni mən onun evində yaşayıram. Allah onun razı olsun ki, yəni məni yeməyin, içməyin, evlə təmin elib. Çünki mən bu gedəcək bir yerim yoxdur, işim yoxdur. Bu bunların əlindən mən işləyə bilmirəm. Hal-hazırda Mütçala bayırı da çıxa bilmirəm bunlarla. Yəni canım təhlükədədir. Hə, həm mən, həm də ki, Mərimov Hüseynin də canı təhlükədədir. Yəni bu gün anam Əvvəllər məni dərləxanağa yatdırmışdı və və mənə güya ki əsəblərimi sakitləşdirməyə, güya mənə dərlik ağzı tıxartmaqla, güya mənə polislər yaxındırmasınlar. İndi bu günləri o şikayətlər bildirir ki, güya ki Aslan Məhərrəmov məni güya ki dərləxanağa yatdırıb, amma halbuki heələ bir söhbət yoxdur. Yəni bu gün mənim qohumlarıma da, qonşularıma da elə yəhər ki, güya məni aslan yatdırıb, orada Aslan güya mənə narkotik verib, güya mən narkotik istifadə eləyirəm, amma halbuki Mən içgidən də, narkotikdən də uzaq bir insanam, sadə bir ibadət ehliyəm. Və bu gün mən sizdən artıq təcili xahiş edirəm. Sabah sügün mənim başıma biri iş gələrsə, bu video aidiyyətini yerlərə çatsın və buna görə bir tədbir görsünlər. Yəni sabah sügün məni narkotiklə yükləyə bilərlər. Sabah sügün asanlıqla silahla yükləmişlərsa, məni də elə yükləyə bilərlər. Yəni mən canım təhlükədədir və sizdən çox-çox xahiş edirəm. Buna görə bir tədbir görəsiz. Əgər mənim başıma bir hadisə gələrsə, buna görə bir tədbir görəsiz qeyd edək ki, kanalın üst səsləndirilən fikirlərinə görə məsuliyyət daşınmır. Qarşı tərəfin mövqeyini isə tərcüməyə hazırəm.